19-20 yük daşıma xidməti, tək biz xalça və divan yuma, Nuraiza Collection, Buffalo energetik içki və 9111 ekonom taksi təqdim edir. Maşallah, uşaqlar, valla doğrudan pozitiv, enerji gələndə adam istəyir, diyanmasın, özü də çəkdir. Bir mahnı üç dəfə də oxumaq olar, bu nədir ki? Səyirəmsən, nəyi sevirəm, onun bir də qəribə bir əksi var. Yo, belə-belə oynayır, özü üçün. Səbər oynayır və əvəz olunmaz oynayır, həqiqətən də. Son vaxtlar, sən ümumiyyətlə həmçə reytinglər görürüm sən, amma son vaxtlar Səyidəni sevməyənlər də sevib. Bax, bunu da etiraf edəyək. Çox şükür Allah, axırı ki, mən özüm kimi tanıyanlar çıxdı, Allah çox şükür. Allah, yəni. Sənə həmişə özün kimi görmüşsün, səmimiyyətdən uzaq olmamışsın. Amma elə bir zamanda yaşırdıq, bilmirəm, devir dəyişib, artıq insanlar, bilmirəm də, nə isə görmək... Sekunduçku, bunlar haqqında hamısını danışacaq. Deyim.
deyirəm ki, əgər yükünüz varsa, niyə görə o yükü 19-20-yə etibar etmirsiniz? Yüküm ağırdır demeyin, biz sizin bütün yüklərinizi daşıyacaq, evinizdə təmizlik işləri aparacaq, ürəyiniz istəyən tikinti materiallarını da daşıyacaq, fəhlə qüvvəsi, işçi qüvvəsi, təmirçilər, fir orada sonra daha nələr var? Ay, nələr daha yoxdur, əgər evdə harasa evdən bağa köçürsünüzsə, fikirləşməyin ki, aman Allah, kağız tapmalıyam, dəsmal tapmalıyam, qablaşdırma aparmalıyam, ehtiyac yoxdur. 19-20-yə istənilən mobil operatordan və ev telefonlarından telefon açın, özləri gələcək, bütün malları qablaşdıracaq və təhlükəsiz şəraitdə istədiyiniz məkana çatdıracaq. Nəyə görə? Çünki bizim maşınlarda nə var? Bizim maşınlarda naviqasiya sistemi var. Siz hətta təhlükəsiz bir şəkildə özünüz də izləyə bilərsiniz ki, sizin yükünüz hal-hazırda şəhərin hansı tərəfindədir. Bəli, bu sistem heç bir yerdə yoxdur. 19-20 böyük bir ilkə imza attı. O, reklama ehtiyacı yoxdur. O, sadəcə dostdur və böyük bir işləri, böyük bir yükü sizin əvəzinizə qaldıracaq. 19-20 bu nömrəni əzbərləyin, çünki sizə də gərəkli olacaq. Bəli, necə deyirlər, yük sizdən, daşınması bizdən. Şəhərin ən ekonom və lüks yük daşıma xidməti 19-20 sizin istifadənizdədir. Kiçik və iri həcmli yüklərin daşınması, ev və ofislərin köçürülməsi, hətta yüklərin qablaşdırılmasını belə həyata keçirilir. Usta xidməti, mebel ustası, santexnik, elektrik, əlavə işçi qüvvəsi, inşaat materiallarının daşınması, universal qaldırıcı platforma sizə təklif olunur. Bütün mobil operatorlardan 19-20 nömrəsinə zəng edərək məlumat əldə edə bilərsiniz. Yük sizdən, qayğı bizdən. Gecəmizin tək ulduzu Ulduz 91-11-dir, artıq mənim həyat tərzimdir. Səhər oyandım, işə getmək istəyirəm və ya sadəcə, bax, indi siz də oturub gəzməyə getmək istəyirsinizsə, nə etməlisiniz? Bu nömrəyə zəng etməlisiniz. Niyə? Çünki elə ekonom taksi Ulduz 91-11 daim sizin ixtiyarınızdadır. Peşəkar sürücülərimiz Bakını yox, bütün Azərbaycanı 5 barmağı kimi tanıyırlar. Dəyərli dostumuz, Təkbis sizin üçün çalışır. Deyəcəksiniz ki, Təkbis kimdir, nə edir? O zaman böyük bir sevgi ilə deyəcəm ki, Təkbis sizin evinizin rahatlığını, təmizliyini və xüsusilə də evladlarınızın rahatlığı üçün nə var, onu düşünür. Nə edir? Həmiddə gəlsin. Təkbis xalça və divan yuma şirkəti sizin evinizin təmizliyinin qeydinə qalır. Bəli, eviniz antibakterial olmalıdır. Xalçalar gəlir, çırpılır, ən son texnologiyayla yuyulur, parfümlənir, evinizdə qoxular yayılır, gözəl qoxular. Hətta sizin divan kreslolarınız belə evinizdən kənara götürmədən elə evinizdə tam gözəl bir şəkildə yuyulur, təmizlənir, gözünüzün önündə elə sizə də təhvil verilir. Həmçində şəhid ailələrinə pulsuz xidmət göstərilir, Fira. Odur ki, xalçanız varsa bunu digər xalça yuma şirkətlərinə yox, Təkbizə etibar edin. Etibar edin ki, sizin sevginiz qədər sizi dəyər verən Təkbiz sizin üçün çalışsın. Dağlarda büklüm büklüm yolları Ay qız kişini niyə işlədirsən? O boyda tək biz xalça yuma şirkəti var. Zəng edə 012-409-1616-ya. Qoy gəlib apar pulsunlar. İlin 365 günü Təkbiz Xalça və Divan Yuma Fabriki Bakı Xırdalan Sumqayıt sakinlərinin xidmətində. Xalça yuma ilə yanaşı yün yorğan döşəklərin yulması, müasir avadanlıqlarla xalçaların çırpılıb, yulub, paketlənib ünvana çatdırılması. Təkbizdə. Əgər siz də evinizi özəl dekorla bəzəmək hər mövzuya uyğun olaraq aksesuar istəyirsinizsə, o zaman Rapsodinin yeni bir brendi var ki, Nuraiza Collection. Mütləq ora müraciət edin. Ələ xüsus da yay mövsümü ilə bağlı çox möhtəşəm dekorlar var. Dəniz dekorları, istədiyiniz formada və rəngdə dekorları siz oradan tapa bilərsiniz. Həmçinin bağ evlərinizdə bir az bəzəmək istəyirsinizsə, qonaqlarınızın qarşısında bir az lovğalamaq istəyirsinizsə, Nuraiza müraciət edin, mütləq. Və əlbəttə ki, kiməsə hədiyə istəyirsinizsə, peşəsinə uyğun hədiyə istəyirsiniz ki, olsun, o zaman düşünmədən seçəcəyiniz yeganə bir məkan Nuraiza Collection olacaq. Thank you.
bizim dəyərli dostumuz İtaliyadan gələn Buffalo xanımlar üçün özəlliklə qızılı sevdikləri üçün Gold-u gətirib. Əminəm ki, bizim xanımlarımız bax bu ləzzətli energetik içkisinin tamına doya bilməyəcək. Xanımlarımız Gold içsin, mən isə klassiki bəylərə tövsiyə edirəm. Çünki hamısının tərkibində guarana var. Guarana ekzotik Amazon meyvəsidir və o heç bir yerdə tapılmır. Lakin Buffalo-nun içində var. Ən əsasıdır, içmə limiti yoxdur. Doya-doya için, çünki taurin yoxdur bunun içində. Sağlam enerjiniz yalnız Buffalo ilə tənzimlənəcək. Gecələrin bir nömrəli sirdaşınız Buffalo. Ümumiyyətlə deyəndə bayaq gözəl bir söz söylədi ki, Səidəni sevməyənlər də sevdi. Bəzən olur da, sosial şəbəkələrdə var həyatımızda, biz hər kəs sevmir. Amma hal-hazırda səni sevməyənlər sevir. Sən bu məqamı necə dəyərləndirirsən? Mən həmişə deyirəm, deyəcəm də, yəni ki, bu Allahın bir lütfüdür. Yəni, bunlar heç də elə-belədən olmur. Mən yəni, Azərbaycanda artıq 17 ildir bu sənətdəyim. Yəni, nə az, bir iqidin ömrüdür, az il deyil. Və bu 17 il ərzində mən bəlkə də o belə deyib gülməyim, nə bilmirəm də, məndə ömür boyu olmuyor ki, bir az da bicdi olsun, özüm bicdi eləyim, ya özüm bacarmıram o şeyi. Və illər ərzində də tamaşaçıya həmişə mənə pis təqdim eləyiblər. Ətrafım da pis təqdim eləyib, olub ki, televiziya məkanlarda pis təqdim eləyib. Səbəb, bilmirəm səbəb nədir, yəni heç vaxt da bilə bilməmişəm ki, səbəbi nədir. Və təqdimatı bilsən, heç vaxt yaxşı çatdırmayıblar insanlara. Amma elə bir söhbətlər oldu ki, yəni mənim artıq bu xalqdan gizlədəsə heç nəyim yoxdur. Elə bir söhbətlər oldu ki, ta ki mənim ailə məsələlərimə qədər o söhbətlər çıxdı. Yəni mən artıq baxıram ki, bu millətdə mənim doğrudan da gizlədəsə heç bir şeyim yoxdur. doğrudan da. Bir dənə gizlin qalan məqam oydu, onu da biz açıqlayaq. Səidə Sultan elə bir adamın baldızıdır ki, bilmirəm o ona baldızlıq eləyir, yoxsa tam tərsinə. Bayındə onu Səidə deyəcək. Çünki, ay, mən əla baldızım. Əla baldızı. Çox əla baldızı, doğrudan. Çünki bizim oğlan da pis oğlan deyil, ha? O heç də, o oğuldur. Ondan Nəsib yoxdur. Nurun baldızı. Bəli. Bakıyərin buradadır. Hətta həqiqətən də deyirəm ki, bəzən Nəsibin gözəl bir xasiyyəti var ki, dost işində çox səmimi, çox mülayim, amma rəhbər vəzifədə əlbəttə bizdə Xəzər 103 FM-in və eyni zamanda bir neçə radionun rəhbəridir. Mən o şeyləri var, Nəsib mənə dəfələrlə başa salır, Səidə, bir az bu vicdi söhbətinə qalır. Bir az belə ol, bir az heç vaxt da Nəsib, öz bildiyimi eləmişəm. Pis təqdim ediblər illərlə, bəlkə də səndən reyting kimi istifadə etməyə çalışırlar və alınıb da onlardan. Səidə, elə bir səs tembrin var ki, heç kimdən səhv salmaq mümkün deyil. Və onun belə deyək də parodiyasını edə bilmir heç kim. Misal üçün, açığın deyə, Aygün xanım Kazımovan səsini parodiya edə bilirlər. Bir çox sənətçilər də var idi ki, onun səsi ilə oxuyurdular. Röyanın səsi ilə oxuyanlar var idi. Amma Səidə Sultan olmadı ki, olmadı da. Hələ bu şəhərdə nəsə tutuzdura bilməyib səsi. Hə? Mən də deyərdim ki, tembrim, demirəm, dəhşət mən fenomen oxuyanam, yox, heç vaxt. Mənim üçün müğənnidə əsas ürəkdir. Bir avazı belə o insanın əgər ürəyinə toxunursa, onu tüklər məsələsi də belə qəşəng özünü hiss edirsə, deməli, o müğənninin doğrudan da gözəl sənətidir. Mənim üçün yəni, önəmlidir səs belə oldu. Amma öz səsimdə ömür boyu daha çox bənzətmə, yəni mənim səsimi bənzətmə daha çox ququşa bənzədirlər. Ququşun səsinə bənzədirlər, tembr olaraq oxşayır. Başqa belə bir müğənni yoxdur. Amma öz səsimə bənzər hələ şov biznesdə görməmişəm. Sənin səsin insanı həm ağlada bilər. Hə. İnsan ülgücü götürüb özünü ülgücü demək istəyər. Hə, arada olur. Həm eyni zamanda insanı tam pozitiva, bayaq ki gördüyümüz bu havaya nəşələndirə bilər. Həm də istəsə götürüb oradan göyün 7-ci qatına yerə ata bilər. O necə olur elə? O, hamısı bilirsiniz necədir? Hamısı Vaqif müəllim, Qərazadə məktəbi. Yəni, Vaqif müəllim heç vaxtı bilir kimi seçir, bilir nəyi seçir. Yəni, Vaqif müəllimin seçimi bilin ki, doğrudan özümə görə demirəm, amma məndən getmir söhbət. Yəni, ümumi iş baxımına Vaqif müəllimə baxanda, Vaqif müəllim doğrudan da peçat vurulası insanları bilir kimi. Əslində, bugünkü estradaya baxanda
80% ifaçıların var ki, müəllimin tələbəsidir. Hamısı onun yetirməsidir. Amma indi yetirmələri yoxdur. Var, yəni dostlar, amma... Öz-özlarımız deyə var ki, yetirmələrin bir çoxları şıltaqdır. Şıltaq, hə, bilmirəm. Şıltaq yəqin çox icazə verirdisə, şıltaqlı qələm, yoxsan tərsində. Yox, mən sizə bir söz deyim, Vaqif mənbisiz necə insandır? O, həmişə mən, yəni onunla da işləyən vaxtları Vaqif mənbisiz. O, bizə həmişə bir söz nəyə başlasa, səhniyə çıxdığınız üzviz gülsün. Siz deyir, tamaşaçıya ötürməməlisiniz mənfi enerjini. Üzüviz gülsün, oxuyun, üzüviz gülsün. O vaxtdan bizdə, bax, Efrem, yəni, nə oldu, oxuyanda, adı bir də gülsün, həzin mahnı oxuyanda, onda da üzüm güləndə, özümü yaxşıdıram ki, bu həzin mahnıdır, Səyidə, olmaz. Səyidə, buyurun, əli dolu gəlib bizə, hədiyə ilə gəlib. Təzə mahnımdır, adı mahnının adlanı canıma yazıq. Canıma yazıq. Canıma yazıq, yazıq. Deməli, musiqisi, sözləri Murad Zeynalın. Aranjman Elvin İmanova aiddir, mix master isə Fərid Ağadır. Mahnın adını da canıma yazıq. Canıma yazıq, gəlsin görəyim nədir bu. Görəndi nə deyirik, gör nələr deyirik. Yeah.
gəldi. Bu nə idi belə? Bu deyəsən yayın hiti gəlir. Hə, mən yayda bütün diskoları partladacaq. Özüm öz mahnım haqda elə demək istəmirəm də adam özüm bir... Sən demə biz bir yer var elə bir müğənnilər. Gəlir, gəlir, bir dən hit gəlir ki, ay dağda can. Necə gəlir, gedir, heç heç kimdə xəbər olmaz. Sağ ol, necə hiss olunmur da. Səssiz gəlir belə nəsə. Amma bir söz deyim, Səydənin iki dənə... Bu da var, mute düyməsi, o ilə gəlir. Mute. Səydənin amma iki mahnısı var ki, elə qışda buraxır o mahnını. Yayda da bütün kit olur, payıza da keçir, sonra keçir ikinci ilin qışına, sonra keçir yaya. Var, bak, gecələr mahnısı adı. Mən hara gedirəmsə, mən onu oxumasam, mən həbs bağlı. Birinci... Artıq 3 il, bəlkə də 4 il keçib o mahnısını. Amma yenə də o qədər o mahnı özünü saxlıq. Bəs gecələr 2. Çox da bilirəm, ürəklə belə ifa etmədiyim mahnıdır, amma mən o mahnını 2 ildir oxuyuram. Niyə, mən niyə anlasın o ifabızı? Çox bəyənir. Heç vaxtdır. Çox bəyənir. Hətta siz 201 yerdə hara düşdünüz, ayrı da onda deyil, oxuyun. O mahnı da ölən mahnı deyil. Bir söz deyim də, keçən il yayda Tbilisi-də o mahnını bütün günü biz açıq havada, harada mümkün idi, o mahnını qoyurduq və hər kəs dinləyirdi artıq. Gürcülər də başa düşmürdü o mahnı, amma ritimləri tuturdu. Bu qızdan yoxdur da, bu qızdan var. Var bəyəm! Öz-özlə, arada deyil, düyməciyəm, düyməciyəm, amma səsə bax, boğaza bax. Düz deyil, həqiqətən də, bax, o nağıl var, düyməcik qız. Elim ki, o düyməcik qızı... Giyindirib, keçindirib, bəziyib düzəmək ehtiyac yoxdur. Çünki düyməcə qız kifir idi. Bizim qızımız isə maşallah çox gözəndir. Amma sənə deyim, efirdən biz şey görürük, totuşmatış görürük. Sən yanda dayanırdı, mən də sənə bu deyim. Sən demə, mən də düyməciymişəm. Həyatda bax, kim görürsə, deyirlər, ay Səydə, sən necə balacaq? Deyirəm, mən efirdən belə şöpşüb, topşüb, öpşüb, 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 öpşüb. Deyim nə səs tembrıda, daha çox da, yəni səsdə. Elə bab, yax, demişim, malçıq. Necə, rus dilini, ingilis dilini bilirsən? Qardaş yoxdur, bacılarsız, düzdürmü? Biz, hə, mənlə bərabər 3 bacı. 3 bacıyırsınız, siz oğlan olmayıb. Ailənin oğlanı, bax, bu olub. Qardaşdır da. Sənə də qardaş deyirlər, qardaşım sən deyirlər də arada. Mənə, hə, bacımsan deyirlər. Xatit də qardaşımsan. Amma qardaşımsan deyəndə mənə ləzzət edir, yaxşı. Sən qaqaşsan, ürəyim gedir, deyirəm, mənə qaqaş desinlər. Onu mən də belə yazdım. Valla. Səhədə, niyə konsert vermirsən? Pulum yoxdur. Konserti pul qazanmaq üçün verirlər, pul xərcləmək üçün yox. Yox, yəni... Pul olmalıdır ki, o işi başlayasan da. Yəni, elə yalandan deyim, mən konsert verirəm. Sən bir söz deyim, biz səndən o belə möhtəşəm performanslardır, nə bilim, 6 rəqqas vertolotla düşdü, 8 dənəsi motosiklona çıxdı. Yox, səndən sadəcə səs istəyirik. Misal üçün, sən Xumar xanım Qədimovada, bu ecazkar səslər var ki, biz onları yalnız dinləmək istəyirik. İstəyirsən, qalış, qəşək sponsorlar da bir dənə konsert elə. Sponsorlarımız eşidir yəqin ki, hal-hazırda. Hə, valla, maşallah, özü diri adamsan. Gedirsən, girirsən, deyirsən, qardaş, bilirsən necədir. Səhidə konsert verməyəsində tutamıram. Səhidə sözü yaxşı mənasında satırsan. Hə, yaxşı işi qazanırsan. Sən də qazanırsan, mən də qazanım, o da qazanım. Bu yay hazır ol, bir neçə məkanlarda sən bacaracaqsan bunu. Mən də bacaracam bunu. Sən hə, sən bacararsın. Bizim də artıq növbədən çıxartdı ya onu. Yavaş-yavaş əlvida deyilə, həmit keçirir. Mən başa düşmürəm, siz niyamla ikiniz bir prodüsür saxlayırsınız? Kimlə? Niyamla. Yox, görsəm. Yəni, Ervinə həm niyamın yandı, görəməm sən. Əslində, hə. Elə iki deyəndə... Yəni, elə bağlı prodüsürdür, yoxsa siz elə kəsib müğənnilərsiniz? Yox, mən deyərdim ki, Elvin olduğuna görə demirəm. Elvində o qədər mərifət qanacaq var ki, Elvinə demək yoxdur, demək nəyəsə ehtiyacaq. O hər şeyin doğrudan da, qayda qayda. O üçün peşəkarı da özür. Çox doğrudan da. Yəni, elə insanlarla... İşləmək bizimki iş demirik biz onu, biz bir yerdə dostluq eləyirik və mən arxayla ki, mənim yanında Elvin var. Onsa hara girsən, bir yerdəsin. Bir yerdə, niyam da sağ olsun ki, yəni niyam özü də o şəraiti yaradır ki, səhədə mənim yanımda olan uşaqlar səhələ bərabər olsunlar, sən tək qalın. Mənə o xoşdur ki, yəni onun içində niyam da məni qoruyur, dostlarım da, Elvin də məni qoruyur. Sən öləcəsin, gülməyirir, demək sən burada deyirdin, o xaricdəydin. Ona qədər bir dənə balaca bir keçid eləyək. Keçid eləyək, biz Sevanın bacardığını izləyək. Sevan bacardığını izləyək, sonra Firan nəsə bomba kimi bir hadisəsi var. Yenə birlikdəyik. Zirvəyə gedən yol elmdən başlanır. Uğuru qazanmaq isə hər zaman asan olmur. Lakin enerji və potensialımızdan doğru istifadə etsək, bu yolu asanlaşdıra bilərik. Elə qəhrəmanım Elçin kimi.
İllərindər Akademiyasının Radiasiya Problemləri İnstitutunda böyük elm işçi vəzifəsində çalışıram. Həmçinin bununla paralel Bakı Dövlət Universitetində mühazirə oxuyuram və işimi çox sevirəm və çox şadam ki, bu sahədə elmi tədqiqatla məşğulam. Bir zamanlar təhsil aldığı kənd məktəbində fizika müəllimi çatışmazlığının olması onu məhz bu peşəni seçməyə vadar edir və çalışqanlığı sayəsində elçin fizika sahəsində uğur qazanmağı bacarır. Fizika təbiət haqqında elm olduğuna görə bunu çox sevmişəm. Universitetə daxil olanda da imtahan verdiyim vaxtda hətta 5 ixtisas yazmışdım. İlk sırada fizikanı yazmışdım. Hamı düşünürdü ki, niyə fizikanı yazmışsan, başqa ixtisasları yaza bilərdin, yüksək bal yığmışsan, gedə bilərdin başqa yerə. Amma mənim həvəsim bura olub. Qəhrəmanım 2009-cu ildən beynəlxalq konferanslarda iştirak etməyə başlayıb. Rusiya, Avstriya, Çexiya, Sloveniya, ABŞ və digər ölkələrdə elmi eksperimentlər aparıb və uğurlu nəticələr əldə edib. Əsas eksperiment istiqaməti nanomaterialları neytron seri ilə aşkarlamaq. O ölkələrdə bu istiqamətdə çox güclü inkişaf edir. Yəni, hər bir şəraitləri var. Avropa Komissiyasının, Amerika Birləşmiş Ştatlarının Enerji Departamentinin dəstəyi ilə bu işləri yerinə yetirmişəm. Elçinin gələcəkdə də elmi tədqiqat işlərini uğurla davam etdirmək əsas hədəfidir. Silisium karbid birləşmələrini neytronla aşkarlayıb, onun fərqli xasiyyətlərini üzə çıxardıb, elektronika sistemində, nanoelektronika sistemində tətbiqinə öz töhfələrimi verməkdir. Yəni, növbəti illərdə əsas hədəfim, əsas planım bunlardır və ümid edirəm ki, hər hansı bir yeni nəticələr bu istiqamətdə alacaqam və öz töhfəmi verəcəm. Arzumuz hədəfimizdirsə, o zaman nailiyyət yaxınımızdadır. Odur ki, çalışın ki, hədəfinizdən yan keçməyin. Bacardıq deyənlərdən olun ki, rubrikamın qəhrəmanına çevrilə biləsiniz. Açmaq istəyirəm sübhü gözümlə Yatmaq istəmirəm səhərə qədər Açmaq istəyirəm sübhü gözümlə Gecələr, gecələr, uzun gecələr Baş başa qalıram özüm özümlə Gecələr, gecələr, uzun gecələr Baş başa qalıram özüm özümlə Gecədən könlümə ulduzlar yağır Gecələr bilinir xeyirim şərim Mənim məktəbimdir kitablarım Özümdən öyrəndiklərim Mənim məktəbimdir Kitablarımdır Gecələr özümdən öyrəndiklərim Gecələr, gecələr Uzun gecələr Baş başa qalıram Özüm özümlə Gecələr, gecələr Uzun gecələr Baş başa qalıram Özüm özümlə Gündüzün eşkinə Gecə dolmasa Yönünü, yolunu nə bilər səhər Gündüzün eşkinə gecə dolmasa Yönünü, yolunu nə bilər səhər Məni mən elədi səbrindən qısa Dəli həsrətindən uzun gecələr
mənim eylədi səbrimdən qısa dəli həsrətindən uzun gecələr gecədən könlümə ulduzlar yağır gecələr bilinir xeyirim şərim mənim məktəbimdə kitaplarımdır gecələr özümə öyrəndikləri mənim məktəbimdir kitaplarımdır gecələr özümə öyrəndikləri gecələr gecələr baş başa qalıram özüm özümlə Gecələr, gecələr, uzun gecələr Baş başa qalıram özüm özümlə Can, təşəkkür, çox sağ ol, sağ ol Bizim uşaqların hamısı fikrə qərq etdi Nə olub? Bu mahnı hiss elədisində musiqidə Bakı daha çox, yəni köhnə mahnılar, Bakı, köhnə Bakı, daha çox o abu havası var. Elçin mahnı bəstəsi deyil? Yox, bu mahnının bəstəsi Fərid müəllimdir. Üzr istəyirəm, soyadı da yadımdan çıxdı. Amma yəni Fərid müəllim sözləri isə Bəxtiyar Vahabzadəndir, yəni bizim görkəmli şairimizin. Yəni o insan da, yazan insan da... Musiqi aləmində olan bir insan deyil, daha bir dövlət işçisidir, yəni belə bir insandır, yəni heç bir adiyyatı yoxdur. Amma ürəyi çox gözəldir, yazdığı bəstələri ürəyi çox gözəldir. Mən sənə verdim ki, sən ifa edəsən. Bax, mən bir söz deyim də, dostu, mən heç vaxtı, yəni qeyri peşəkar deməzdim, əsas ürəkdir, yəni musiqidə də əsas ürəkdir. Kimsə olub dəfələrlə insanlar ki, yəni bu aləmə aidiyyət olmayan insanlar da, yəni ki, mahnı mənə təqdim ediblər oxumağa. Amma görmüşəm, orada o yoxdur da, yəni o... Ürək yoxdur. Ürək yoxdur. Amma Fərid müəllimin yazdığı mahnılarda ürək var. Doğrudan da heç baxmırsan ki, oxumursan ki, yəni bir klipimi çəksinlər, ya mahnı yox. Doğrudan da baxırsan ki, gözəl bəstəsi var, ona görə ürək ilə oxuyursan. Bilirsən ki, yaxşı iş verir sənə. Kitablarım da özümdən öyrəndiklərim. Səhidə özündən nə öyrənib? Bugünə qədər, yəni səhnəyə çıxdığı ilk gündən qədər. Özümdə nə öyrənmişəm? Özümdə çox şey öyrənmişəm. Ən əsası özümü tanıyıram. İnsan var ki, bəzən özümü tanımır. Yəni, insan var ki, öz səhvlərini görmür, başqalarında səhvlər axtarır. Mən amma özümü tanıyıram. Və eyni zamanda dostları seçməyə artıq alışıb deyirsən. Çünki dostlardan çox ziyan görmürsən. Mən bir dənə dostum olsun, bir dənə dostum olsun, düz olsun. Bilim ki, mən düz dostum var. Mən önəmli daşımır ki, ay, kurğum, ətrafım, hamısı dostlarım olsun. Valla, bəzən bax deyirlər, elə bax həmin də deyəcək ki, bəzən mənə də deyirlər ki, niçana getmirsən, çox vaxt partilərdə iştirak eləmirsən, dost yığınca insanlar, yəni bizim öyrənmiş o biznes bu məclislərinə getmirsən. Deyirlər, dəvət edirlər, ona görə yox ki, dəvət etmirlər, dəvət edirlər. Ona görə ki, artıq onlardan yoruldum və gördüm ki, oradakı simaların üzləri daha sonra açılır. Ona görə deyirəm, elə özümü uzaq saxlayım, hörmətçil qalım. Nə qədər uzaqsan, o qədər hörmətçil olursan. Nə qədər elədin, mən firanı nə partiləri apara bildim, nə açılış gecələrini apara bildim. Deyir ki, mənə də əslində heç çox məsləhət görmür. Deyir, qatıl təbii ki, gəncsən, əylənməlisən. Amma yəni, hər kəslə çox da səmimi olmaq lazım deyil. Çünki sənin hansı bir səmimiyyətindən sənə qarşı istifadə edən insanlar da ola bilər. Bunu artıq əgər firə deyirsə, deməli, buna riayət etmək lazımdır. Bayaq ki, bu məqama gəlmək istəyirəm. Bayaq qeyd elədim ki, bir məqam var idi ki, onu balaca açacam. Xahişədən deyək kənar. Elə bayaq ki, bax, o səmimiyyətdən. Səhidən axtaram, telefonları bağlı, WhatsApp-a yazıram, aman alı, WhatsApp-a girmir, nə əcəb, qıza nə olub? Instagrama girəm, səndə nə Səhidə burada yoxdur. İtaliyadadır və hər dəqiqə bir şəkil. Parijdadır, Fransızdadır, haradadır, bilmirəm, gəzir. Neyinim, neyinim, kimə yığım? Yeri gələndə Nəsib burada, Pəriş burada, maması burada, yox, mən kimə yığaram? Niyama, niyam, Səhidə hanım, Səhidə neynir, niyana belə ki... Valla, buradaydı, otaqdaydı, şimdi çıxdı, yə deyəsən, getdi. İndi bir gecikdə, baxa, yoxdur burada çıxıb, elə bir inanıram. Deyir, aman Allah, mən Səhidinə bir evdə yaşıram, mən nə bilim, öz onun bir maraqlı danışıq var ki, mən nə bilim o haradadır, o indi xaricdədir, gəzir. Deyir, niyə bacısından, qardaşından soruşmursan, yanında adamlar var. Deyirəm, ay, niyəm, bilməm nədənsə, Səhidinə görəndə ilk alma sən gəzirəm. Yəni, bu qədərmi artıq hər kəs sizi bir görməyə alışıb?
Mən deyərdim, hə, artıq yəni tamaşaçılar da onu bilirəm ki, bir müğənni cütlüyü olaraq da bilirəm insanlar xoşu gəlir. Yəni istəyirlər bizi tez-tez efirlərdə görsün. Həm də Niyan mən yaxın adamdır, doğmadır. Deyirsən qar qızısan, o da Şaxta babadır da. Hə, o Şaxta babadır, mən də qar qız. Amma Səidədən çox eksklüziv bir qar qız çıxmışdı. Həqiqətən də maraqlı idi. Bizim yadımızdadır. Biz hal-hazırda avtomobili izləyək yoxsa yox? İzləyək. Səidəm, heç avtomobillə aran necədir? Avtomobillə mənə bir təzə avtomobil verin. Bir iki aydan sonra onu belə deyir, sponsor tap, qaytarım verim sizə. Maşın ver, sürüm. Sənə bir söz deyim, az öncə. Az öncə. Deməli gecə-gecədir, gəliblər, qarşılayıram. Elvinə deyirəm ki, yeni mahnı olacaq. Deyir ki, biraz xərci var. Deyirəm ki, bütün nəyin ki xərci var? Mən əgər zəngin bir insan olsam, pulumu yedizdirəcəyim, bəlkə də tək qadınlardan, yəni bütün pulumu xərcləyəcəyim tək qadınlardan, bəlkə də biri elə səhirlərim. Tək ki, bax belə mərd, mən belə xasiyyəti çox sevinəm. Can, Allah sənə var eləsin. Avtomobildən söhbət düşdü. Mən, valla bax, bu ərəfələrdə yanımda olan dostlar var da, yəni ki, düzün deyim, eləsi var ki, tanıdığım siması, yəni, elə bil ki, bu da bir Allahın işidir, bax, Allahın işidir. Yəni, gördüm, bəzi müğənni dostlarımı da gördüm. Amma belə içdən danışan insan... Amma sən sınaqdan üzə açıqdın. Çox şükür, çox şükür. Bax, yaxşı budur. Bilirsən səbəb nədir? Amma mən belə istəyən insan... Bax, belə insanlar göndirəm, ay aldım, mən onda tək deyiləm. Mən bilirəm ki, səhər bir şey olundu, mən ağız açıb istəyə biləcəyim insanlar var. Birinci biz qaçacaq mütləq. Sadəcə yaydı deyə bir çoxlarının üzündəki maska əriyib fikir vermə. Biz hal-hazırda Səidin avtomobilini izləyirik, daha sonra yenə də istəyə gecəsin birlikdə yaşayırıq. Avtomobildə bu gecədə sizə çox maraqlı bir avtomobil təqdim edəcəm. Odur ki, ekranlara biraz da yaxın əyləşin. Qarşımızdakı avtomobil Brabus G700 White Star olan bir modeldir. Yəni 700 at gücünə malik olan avtomobildir. Tamamilə full restyling olunub və dəyişilib bir body kit yığılıb White Star. Azərbaycanda ilk və tək olmayan bir avtomobildir. Avtomobil qədər onun interyeri də diqqətimi çəkdi. İnteryer salon. Həmçinin Nappa, İtalyan dərisi ilə, karbon dəri ilə birləşmiş bir gözəl duet alınıb. Avtomobilin arxa baqajında quraşdırılan Matrix Zero sistem nə işə yarayır? Avtomobildə olan akustikasını və daha da dinamik səsə malik olan bir effekt verir. Və bu avtomobil... Alman mütəxəssislərdən heç bir geriyə qalmayan Azərbaycan ustaları tərəfindən White Star G700 body kit yığılıb. Sizinlə bərabər, bax bu Monster avtomobilini test edək. Çəklişdə göstərdiyi köməkliyə görə Tuning Servisə dərin təşəkkürlərimizi bildiririk. Avtomən öz işini buradaca tamamladı, amma siz isə 2x2-ni izləməkdə davam edin. Səidə,
Səliçki, sənə təşəkkür etmək istəyirik. Mən sizə təşəkkür edirəm. Ki, bugün bilirəm, bu son aralar başın qarışıb, xala olmasan axı sən. Beşinci dəfə xala adını qazanıb. Sən nə bax insanları xala edəcəksən? Nə bilim, Allahın qisməti. Olacaqsa, olacaq. Olmayacaqsa, neynəmək olaraq? İnanmıram, sən bu səhnəyə o qədər artıq kəbinin də burada kəsilib, evliliyi də artıq səhnəyə vermişik. İnanmıram ki, kimsə səni alıb bu səhnədən aparaq. Mən deyəsən, axırda özüm evlənəcəm. Səhidə, sonda səndən bir mahnı istəyəcəm. Hansını ki, iki ildir durmadan dinləyirəm. İstər yay, istər qış fərqi yoxdur. Gecələr 2. Ən çox sevdiyim repertuarında bu mahnıdır. Lakin olacaq biz, amma sonda dəyərli dostlarımızı unutsaq. Təbii ki, onlar bizi bağışlamaz. Dəyərli dostlarımızın vaxtıdır. Deyim. Bizim dəyərli dostumuz Təkbis sizin üçün çalışır. Deyəcəksiniz ki, Təkbis kimdir, nə edir? O zaman böyük bir sevgilə deyəcəm ki, Təkbis sizin evinizin rahatlığını, təmizliyini və xüsusilə də evlatlarınızın rahatlığı üçün nə var, onu düşünür. Nə edir? Həmiddə gəlsin. Təkbis xalça və divan yuma şirkəti sizin evinizin təmizliyinin qeydinə qalır. Bəli, eviniz antibakterial olmalıdır. Xalçalar gəlir, çırpılır, ən son texnologiyalı yuyulur, parfümlənir, evinizdə qoxular yayılır, gözəl qoxular. Hətta sizin divan kreslolarınızı belə evinizdən kənara götürmədən elə evinizdə tam gözəl bir şəkildə yuyulur, təmizlənir, gözünüzün önündə elə sizə də təhvil verilir. Həmçində şəhid ailələrinə pulsuz xidmət göstərilir, Fira. Odur ki, xalçanız varsa bunu digər xalça yuma şirkətlərinə yox, Təkbizə etibar edin. Etibar edin ki, sizin sevginiz qədər sizi dəyər verən Təkbiz sizin üçün çalışsın. Deyirəm ki, əgər yükünüz varsa, niyə görə o yükü 19-20-yə etibar etmirsiniz? Yüküm ağırdır demin, biz sizin bütün yüklərinizi daşıyacaq, evinizdə təmizlik işləri aparacaq, ürəyiniz istəyən tikinti materiallarını da daşıyacaq, fəhlə qüvvəsi, işçi qüvvəsi, təmirçilər, fir orada sonra daha nələr var? Ay, nələr daha yoxdur, əgər evdə harasa evdən bağa köçürsünüzsə, fikirləşməyin ki, aman Allah, kağız tapmalıyam, dəsmal tapmalıyam, qablaşdırma aparmalıyam, ehtiyac yoxdur. 19-20-yə istənilən mobil operatordan və ev telefonlarından telefon açın, özləri gələcək, bütün malları qablaşdıracaq və təhlükəsiz şəraitdə istədiyiniz məkana çatdıracaq. Nəyə görə? Çünki bizim maşınlarda nə var? Bizim maşınlarda naviqasiya sistemi var. Siz hətta təhlükəsiz bir şəkildə özünüz də izləyə bilərsiniz ki, sizin yükünüz hal-hazırda şəhərin hansı tərəfindədir. Bəli, bu sistem heç bir yerdə yoxdur. 1920 böyük bir ilkə imza attı. O, reklama ehtiyacı yoxdur. O, sadəcə dostdur və böyük bir işləri, böyük bir yükü sizin əvəzinizə qaldıracaq. Hələ bu harasıdır. Bizim 1920-də təmizlik xidməti də var ki, evlərinizi və ofislərinizin təmizliyini 1920-yə etibar edə bilərsiniz ki, biz hər yanı pırıl-pırıl tərtəmiz edirik. 1920 bu nömrəni əzbərləyin, çünki sizə də gərəkli olacaq. Bəli, necə deyirlər, yük sizdən? Daşınması bizdən. Gecəmizin tək ulduzu ulduz 91-11-dir. Artıq mənim həyat tərzimdir. Səhər oyandım, işə getmək istəyirəm və ya sadəcə, bax, indi siz də oturub gəzməyə getmək istəyirsinizsə, nə etməlisiniz? Bu nömrəyə zəng etməlisiniz. Niyə? Çünki elə ekonom taksi ulduz 91-11 daim sizin ixtiyarınızdadır. Peşəkar sürücülərimiz Bakını yox, bütün Azərbaycanı 5 barmağı kimi tanıyırlar. Əgər siz də evinizi özəl dekorla bəzəmək, hər mövzuya uyğun olaraq aksesuar istəyirsinizsə, o zaman Rapsodinin yeni bir brendi var ki, Nuraiza Collection. Mütləq ora müraciət edin. Hələ xüsus da yay mövsümü ilə bağlı çox möhtəşəm dekorlar var. Dəniz dekorları, istədiyiniz formada və rəngdə dekorları siz oradan tapa bilərsiniz. Həmçinin bağ evlərinizdə bir az bəzəmək istəyirsinizsə, qonaqlarınızın qarşında bir az lovğalamaq istəyirsinizsə, Nuraiza müraciət edin, mütləq. Və əlbəttə ki, kiməsə hədiyə istəyirsinizsə, peşəsinə uyğun hədiyə istəyirsiniz ki, olsun, o zaman düşünmədən seçəcəyiniz yeganə bir məkan Nuraiza Collection olacaq. Bizim dəyərli dostumuz İtaliyadan gələn Buffalo xanımlar üçün özəlliklə qızılı sevdikləri üçün Gold-u gətirib. Əminəm ki, bizim xanımlarımız bax bu ləzzətli energetik içkisinin tamına doya bilməyəcək. Xanımlarımız Gold içsin, mən isə klassiki bəylərə tövsiyə edirəm. Çünki hamısının tərkibində Guarana var. Guarana ekzotik Amazon meyvəsidir və o heç bir yerdə tapılmır. Lakin Buffalo-nun içində var. Ən əsasıdır, içmə limiti yoxdur, doya-doya için. Çünki taurin yoxdur bunun içində. Sağlam enerjiniz yalnız Buffalo ilə tənzimlənəcək. Gecələrin bir nömrəli sirdaşınız Buffalo. Bax, bu qızı, bu balaca qızcığazı sevin. Deyəcəksiniz, niyə sevməliyəm? Ona görə deyəcəm ki, insana pislik eləməz. Nə varsa dilində var, nə varsa üzə deyir. Bax, bu çox gözəl bir xüsusiyyətdir və bu hər kəsdə yoxdur. Bir var ki, insan insanın sərfini, ürəyindən keçən sözləri üzə desin. Bir də var ki, insan onu haradasa getsin, başqasının yanında desin və o insana təsir etsin. Bax, o üzə deyən insanlardan, səni sevən insanlardan, o ki, bayaq Həmid deyir, maşına, pula, hansı bir xüsusi bir əşyəyə görə səni sevməyən, adicə sadə qəlbi ilə üzvə gülən zaman səni sevən insanlardan biri. Ən sevdiyim
Bu mənim özümü çox istəsinlər. Nə pul, nə para. Fira ona demişkən, Səidə yaxşı qızdır. İnsana qalan hörmət. Səidə kimi ol. İnsana qalan hörmət. Siz də Səidəni sevin, bu bizim sizə bir məsləhətimizdir. Səidə kimi ol. Səidə isə rəqs edir. Özəl rəqsi ilə, özəl ifası ilə sonda 2 vur 2-də. Təşəkkür edirəm. Gecələr ikini. Sağ olun, uşaqlar, var olasın. İşimiz xeyirli, uğurlu olsun həmişə. İnşallah. Sizi sevirəm. Gəlsin, gecələr. Produced by Ferry Dada and Kegabe. ...19-20 yük taşıma xidməti, tək biz xalça və divan yuma, Nuraiza Collection, Buffalo energetik içki və 9111 ekonom taksi təqdim etdi.